Qəlb hərəm-i pərverdigar mütəaldır. Orada gərək hərzad olmaya. Bizim bir yaxçı qonağımız gələndə evi silib süpürürük, təmizlərik, həyəti sularıq, caru çəkərik, təmizlərik ki, qonağımız gəlir. Baba, bu qəlbidə qərardır, Allahın məhəbbəti otura, ataşqalı tök eşiyə bu qəlbdə. Təmizlə. Allah-ı Müteal buyurur, bəndəm, şayət dünyada sən eləyənməyəsən, bu qəlbivi aşqaldan təmizləyəsən. Bəzi vaxtlar əmma mən sənə iradə-i xeyr elərəm, bəzi bəndələri söyərəm, bir xas əməllərinə görə. İradə-i xeyr elərəm. İradə-i xeyri ki elədim, onun qəlbin mən təmizlərəm. Deyirik, Pərverdigara, bu qəlbi mən neyniyim salim olsun? Deyir, səndə çalış. Amma bir iş görsən, mən də söyəcəm, sənin qəlbini təmizləyəm. Bu da rivayət Peyğəmbərdir dubarə. Həman o rivayətlərdir ki, əvvəli bu vacə ilə başlayır. Və mən əradəllah bihil xeyr. İradə eləyirəm, sənə xeyri yetirəm mənim bəndəm. Qəzəfə fi qəlbihi hubbəl Hüseyn. Hüseynin məhəbbətin ataram sənin qəlbivə. Hüseynin məhəbbəti ki, sənin qəlbivə varid oldu, xud be xud ataşqalı vuracaq eşiyə. O qəlbi pahlayacaq, təmizləyəcəkdir. Sən də istəsən, ayrı zatları varid eləyəsən o qəlbə. Hüseynin məhəbbəti qoymayacaq, zibil varid ola o qəlbə. O qəlb olacaq həman qəlbi səlim. Onda ruzi qiyamətdə gələndə ərz eləyəcək Pərverdigara, bu günlərimə qiyamətdə sənə bir qəlbi gətirmişəm ki, o qəlb doludur Hüseynin nuru ilə, doludur Hüseynin məhəbbəti ilə, Hüseynin eşq və əlaqəsi ilə. Və odur ki, bizi nəcat verəcək ruzi qiyamət.